Selamun aleyküm şagirdler. Bugünkü mövzumuz elektrik gücü. Elektrik gücü mövzusundan başlayırıq. İnşallah ikinci haftanın birinci mövzusunun startını verdik. Niyə deyirsiniz? Çünkü üzüm lövhədə başladı, görə mi? Dərslə başladı. Elektrik gücü mövzusu dostlar. Elektrik gücünə başlamadan əvvəl bir iki dənə fəlsəfi cümlə qurmaq istəyirəm. Bilirsiniz ki, mən fəlsəfəni xoşlayıram da. Elektrik gücü əslində nədir? Biz bilirik ki, ətrafımızdakı bütün cisimlər atomlardan təşkil olunur. Atomun içində nə var? Emil. Nə var atomun içində? Atomun içərisində proton, neytron var. Başqa nə var? Biraz zəfəran. Mayonezi. Elektron var. Daha toparlasaq atom mərkəzində nüvə və nüvə ətrafında fırlanan elektronlardan ibarətdir. Nüvənin içində nə var? Proton. Proton var. Neytron var. Yüklərini deyə bilərsən mi sən? Hansılar? Proton müsbət. Aha. Neytron yüksüz. Elektron mənfi. Elektron mənfidir. Deməli, atomun içərisində müsbət və mənfi yüksüz zərrə dişləri var. Hər hansı bir cismin müsbət və ya mənfi olmalı da, onun içərisindəki proton və elektronların sayından asılıdır dostlar. Protonlar müsbətdir, neytronlar zaten yüksüzdür, onun bir önəmi yoxdur yük baxımından. Elektronlar mənfidir. Əgər bir atomun içərisində elektronun sayı protondan çox olsa, bu necə iş olacaq? Mənfi iş olacaq. Protonun sayı elektronun sayından çox olsa, müsbət iş olacaq. Və adi şəraitdə onların sayları bir-birinə əslində nə olur? Bərabər olur dostlar. Ona görə də neytral, yəni cisimlər yüklənmə baxımından 3 cür olur. Neytral cisimlər olur, protonlar, elektronlar bərabər olanda. Mənfi yüklü olur, bir də müsbət yüklü olur dostlar. 3 cür yüklənmə halı var. İndi elektrik gücü Q hərfi ilə işarə olunur. Birinci tanış olaq oyuna. Q. Vahid nədir bilən var elektrik gücünün? Bir klondur. Bir klon. Və beynəlxalq sistemin əsas vahidləri ilə 1 amper vurulsun saniyədir. Bu amper vur saniyə izahını indi verə bilməyəcəm. Bu növbəti dərslərdə biləsikdə bu amper vurulsun saniyə hardan gəlir. Və uşaqlar, elektrik gücü ilə bağlı 2 dənə önəmli nüans var. Onlardan birincisi elektrik yükü diskretdir. Bura başlığımızda yazaq, birinci başlıqdır. Diskret cəmiyyətdir. Diskretlik nədir bilən var mı? Heç eşitmişsiniz diskret sözünü? Qapalıdır. Diskret sözü riyaziyyatda funksiyalar mövzusunda bəlkə də onu deyiblər sizə. Kəsilən funksiyalar var, kəsilməyən funksiyalar var. Məsələn, elə funksiya var ki, bütün qiymətləri alır. Y bərabərdir 2x. X-in ala bilməyəcək qiymət var mı burada? Yoxdur. Bu kəsilməyən funksiya. Nə istəyirsən qiymətini qoy yerinə alacaq. Amma məsəl üçün belə bir funksiya deyək ki, yazırsan y bərabərdir 6 bölünsün x sıxılsın 2. Bunun ala bilməyəcəyi bir qiymət var. X bərabər 2-ni ala bilmir. Deməli bu kəsilməyəndimi, kəsiləndimi? Kəsiləndir. Yəni hər istədiyini ala bilməz. Bəzi şeylər təbiətdə diskretdir, yəni kəsiləndir, istədiyin qiymət ala bilməz. Yəni diskret nə deməkdir? Kəsilən. Hər qiyməti ala bilməz. Məsələn, insan sayı. İnsan sayı istədiyin qiymət ala bilərmi? Məsələn, 5 insan olar, 10 insan olar, amma 2.5. O metro söhbəti, neçə nəfər qədər? 2.5 elə başı ilə ayaqları yoxdur. Elə bir şey ola bilərmi abi? İnsan sayı nə olmalı? Tam olmalıdır, bir insan olardı, iki insan. Amma məsələn, sürət elə deyil, məsələn, maşına mindin, 0-dan 60-a qədər qazı bastın düzdür, 0-dan 60 arasında liboy qiymət ala bilər, istənilən qiymət, məsələn, 5.1, 5.115 ala bilərmi? Ala bilər. Diskretlik o deməkdir ki, hər istədiyin qiymət alınır, məsələn, insan sayı diskretdir. İnsan sayı diskretdir, hər istədiyin alınır. Elektrik gücünə diskret cəmiyyətdir. İstədiyin qiymət ala bilməz, o elementar gücü nədir bəs? Dostlar, elementar güc. Elementar yük, yəni ən kiçik yük vahidi, ən kiçik elektronun yüküdür və Y bərabərdir. 1.6 vurulsun, 10 üstündə mənfi 19 klondur. Elə bil ki, bu bir adam kimi bir şeydir. Bunun 2 misli ola bilər, 3 misli ola bilər, 4 misli, amma 2.5 misli ola bilməz. İnsan kimi düşəcəksin artıq bunu. Diskretlik demək o deməkdir. Yəni, elektronun yükü budursa, 2 elektron ola bilər, 3 elektron ola bilər, 4 elektron, 2.5 elektron ola bilərmi? Xeyr. Anlatabilirəm nə demək istədiyim? Elektronun dostlar yükünün modulu 1.6 V/-19 məsələn belə yük ola bilər. 3.2 V/-19 4.8 V/-19 Amma belə şey ola bilərmi Seymurcuğum? Məsələn 2 V/-19 Ola bilməz. Çünki bunun misli deyil. Deməli elektrik yükləri elementar yükün tam misillər ola bilər. Müsbət mənfi NY. NY yəni burada nə ola bilər? 0, 1, 2, nöqtə. Ancaq bu qiymətdə ola bilər. Birinci önəmli məsələsi elektrik gücündə dostlar budur. Müsbət mənfi niyə qoyduq? Müsbət mənfi ona görədir ki, özün bilirsən ki, elektron sayı çox olanda mənfi yüklü olur, az olanda isə müsbət yüklü olur. Elə deyilmi? İkinci bir məsələsi dostlar, elektrik gücünün. Elektrik gücü saxlanma cəmiyyətdir. Yəni, yükün saxlanma qanuniyyədir bir şey var. Yükün saxlanması. Nə demək ki, yükün saxlanması? Elektrik güclərinin cəminin sabit qalması deməkdir o.
Yani mesela deyək ki, n sayda yük var, onların cəmini tapar. Q toplam nəyə bərabərdir? Q1, üstə gəl Q2, üstə gəlsin nöqtə nöqtə, üstə gəlsin Q1. Bərabərdir konstant. Toplam yükün miqdarı hadisə baş verdikdən sonra da sabit qalır. Məsələn, buna konkret bir nümunə verək. Deyək ki, məsələn, burada R radiusuna malik bir kürə var. Məsələn, bunun yükü müsbət 8 kürdür. Burada da eyni R radiusuna malik başqa bir kürə var. Onun yükü müsbət 6 kürdür. Yəni, mənfi verək bunu. Mənfi 6 kürdür. İngilizcə deyir ki, bu yükləri toxunduraq, sonra aralayaq. Kürələrdə olan yüklərin miqdarını hesablayın deyir. İndi, əvvəlcə hadisə baş vermədən, yəni toxunmadan əvvəl, bunların toplam yükü nə qədərdir? 2. Müsbət, mənfi. Müsbət 2 kürdür, deyil mi? Hadisə baş vermədən əvvəl. Sonradan nə qədər olmalı demişəm? 2. Hərəsində nə qədər qalacaq, Zəlal? Erdisə 1. Ay, sağ ol. Bax, gözəl insan. Toqquşmadan əvvəl toplam yükü müsbət 2 kürdür. Sonra da müsbət 2 kür olmalıdır. Radiuslar bərabər olduğuna görə bundakı yük olacaq. Müsbət kür, bundakı yük, ağır, müsbət kür. Etiraz olan var mı? Yenə toplam yük nə qədərdir burada? Müsbət 2 kür, burada nə qədərdir? Müsbət 2 kür, bir şey dəyişdi mi? Toplam yükün miqdarı dəyişmədi, yükün saxlanması bu demək. Bunun biraz daha mürəkkəb formasına baxaq. Evlətim, radiuslar fərqli olsa. Məsələn, deyək ki, birinin radiusu R-dir. Bunun yükü, məsəl üçün, müsbət 12 kürdür. Digərinin radiusu 2-dir. Bunun yükü, məsələn, mənfi 18 kürdür. Biz bəlkə deyir ki, bunlar toxunduruldu, sonra aralandı. Yükləri tapın, deyir. Hər bir yüklərinin yükünü müəyyən edin. Burada toplam yükümüz nə qədər dal hazırda? Mənfi 6-dır, müsbət 6-dır. Mənfi 6 kürdür. Sonra da nə qədər olmalıdır? Mənfi 6 kürdür olmalıdır. Amma bu sual var burada. Bunların radiusları fərqlidir. Tutumları müxtəlifdir, deyil mi? Ona görə də nə tər olacaq? İndi toplam yükümüz mənfi 6 kürdür. Toplam radiusumuz nə qədərdir? 3R. Deməli, 3R radiusa, 3R radiusa, nə qədər yükün var? Mənfi 6 kür var. R başına nə qədər düşür onda? Ay, maşallah. R başına düşür, mənfi 2 kür. R başına mənfi 2 kür düşürsə, bunda R'dir zaten. Buna nə qədər düşəcək? Mənfi 2 kür. Bunda 2R'dir? Mənfi 4 kür. Dostlar, bu sollar belə həll olunur. Radiusu başına nə qədər yük düşəcək? Yenə toplam yük nə qədərdir, Seymur? Mənfi 6 kür. Bir şey dəyişdi mi? Dəyişmədi. Yükün saxlanma qanunu dediyimiz şey budur. Bir diskretlikdə diqqətli olursunuz, bir də burada diqqətli olursunuz. Bu ilə bağlı sual var mı dostlar? Nə sualın varsa verin. Yoxdur. Əla, hələ ki birinci başlıqdayıq, biraz da davam edək. Yüklərin qarşılıqlı təsirini eşitmişsiniz deyən ki, məsələn, biz bilirik ki, eyni işarəli yüklər bir-birini itəliyir. Əks işarəli yüklər, yəni müsbət və müsbət bir-birini. Buranı qeyd edəcəksiniz mi, pozuram buranı? SS eləmək istəyən, ya da doğrusu, şəkil çəkmək istəyən varsa çəkə bilər. Şəkliyə çəkin istəyirsiniz götürün. Yəni evdə biraz göz gəzdirərsiniz bunu. Müsbət və müsbət bir-birini itəliyəcək. Mənfi ilə mənfi. Bir-birini itəliyəcək. Cəzm eləyəcək. Diqqətim məndə deyir. Çəkdim məndə. Hə, çəkdim. Çəkdim deyil, elə biləm, deyək ki, çəkirdir mən. Pozuram, alırsın. Ağuşam ki, tələsdirəm, axar nəsəbləşib, rızqan. Oran silin bura qalsın. Nə desə eləyəcək, yəni xəttinə deyil. İndi, dostlar, müsbət və müsbət dediyimiz kimi bir-birini itəliyəcək, mənfi ilə mənfi itəliyəcək, müsbət və mənfi cəzb eləyəcək, mənfi ilə müsbət halaldır, yəni birinci müsbət. Ay, halaldır. Yəni, onda da çaşacaqsınız, bax, onda da çaşacaqsınız. Harada gülürsənsə, küçümsüyürsənsə, oradan zərbəni yiyəsən, bax, çıxacaq imtihanın, ayda, müsbəti görmək. Müsbətlə mənfi bir-birini cəzb eləyəcək dostlar, yüklər arasındakı qarşılıqlı təsiri bilirik. İndi bu yüklər arasındakı qarşılıqlı təsirə əsaslanan bir dənə cihaz var, elektroskop. Buranı yazıb, pozmuşsansa buradan yazın da. Buranı pozmuşsansa buradan yazın. Oran yazmışsansa buradan pozun. O ağır bir fəlsəfə, eşin başa düşmədən. Deyirəm, buranı pozmuşsansa oradan yazın, deyir, bəli mən. Mən pozmuşam, sən yazın. İndi dostlar, elektroskop deyə bir cihaz var. Yüklər arasındakı qarşılıqlı təsirə əsaslanan, bu ilə tanış olmağımız lazımdır. Bundan 100% tanış olacaq dostlar. Elektroskop. Elektroskop cümlü bir cihazdır dostlar.
Bu şekilde bizi hazmanın şeklini çekip yine hediye verirler. Yine bizi hazımız var dostlar. İndi burada kəllə hissəsində böyle bir küləcik var. Ve küləcikdən məftil asılıb. Məftilin uzlarında iki tane nazik sim var. Simlər var. İndi deyək ki, bura müsbət yüklü bir cisim yaxınlaşdırırıq. Bura müsbət yüklənmiş bir cisim yaxınlaşanda bu sistem neytraldır. Neytralda müsbətlə mənfinin sayı bərabər. Müsbəti yaxınlaşdırıram, toxundurmuram. Amma müsbət yaxınlaşanda özünə kimi cəzb eləyəcək? Mənfiləri. Bura neytral sistemi idisə, mənfiləri yığacaq yuxarı. Düzdü? Mənfiləri özünə tərəf çəkdi müsbət. Aşağıda nə qaldı? Müsbət. Aşağıda müsbətlər qaldı. Burada qalacaq müsbətlər. Müsbət müsbəti İtəliyir. Müsbət müsbət itəliyirsə, o qılsalar nə qırmağa başlayacaq? O məftirlər, simlər aralanmağa başlayacaq, elə deyilmi Seymurcuğum? Aralanmağa başlayanda sən artıq biləcəksən ki, gətirilən yük, daha doğrusu gətirilən cisim yüklüdür. İndi bu belə də ola bilər. Bax, gözlərində belə bir sual var ki, elə bilməm, bura müsbət yaxınlaşdı, yuxarı mənfi aşağı müsbət yükləndi, qılsalar aralandı, deməli burada yükləndi. Nə olur? Niyə güldü? Qılsa soğuklarını tanışarmıyor desən, hə? Yaxşı, indi bura mənfi cisim yaxınlaşdırılanda, mənfi üçün cisim yaxınlaşdırdıq. Mənfi yaxınlaşdırsaydıq, yuxarı necə yüklənərdi? Müsbət. Müsbət. Yuxarı müsbət yüklənir, aşağı? Mənfi yüklənir. Yenə qılsalar aralanacaqdı, yenə simlər aralanacaqdı. Deməli, elektroskopda sən gətirilən cismin yüklənib-yüklənmədiyini müəyyən edə bilirsən. Amma müsbətdir, mənfidir mi deyə bilirsən mi? Deyə bilirsən. Çünki müsbət də gəlsən aralanır, mənfi də gəlsə aralanır. Ona görə də elektroskop cihazı nə iş görür deyilir, belə deyilir. Olsa, Fuatçım, biraz diqqətli ol dostlar. Elektroskop cihazı cisimlərin elektriklənib-elektriklənmədiyini müəyyən edən cihazdır. Ya da yüklənib-yüklənmədiyini. Amma belə məsələn, sual tıklərdə elektroskop cisimin yükünü müəyyən edir desə, yükün işarəsini müəyyən edir desə, necə cümlədir bu? Yanlış cümlədir. Nə cisimlər yüklənib-yüklənməyib, onu müəyyən edir. Qılsasını. Ay, sonra çünki o simlər aralanır və sən ancaq deyə bilirsən ki, mənim gətirilən cisim yüklüdür. Onu deyə bilirsən. Daha mənfi müsbətdir, qərar verə bilmirsən. Bunu da deyim dostlar, bu ilə də elektroskop söhbətini bağlayaq. Elektrostatik induksiya hadisəsinə əsaslanır iş prinsipi. Bəzən suallarda qabağınıza çıxa bilər. Elektrostatik induksiya. Elektrostatik induksiya sözünü elə bilmən, bir dənə Google Translate eləyək mənasıdır. Çünki heç nə başa düşmürsən burada. Nə deməkdir? Bu toxunmadan yüklənmə. Toxunmur, cisim orada gəlib. Toxunmur ora, amma yüklənmə hadisəsinə nə edir? Baş verir. Ona görə də elektroskopun dostları iş prinsipi elektrostatik induksiya hadisəsinə əsaslanır. Elektrostatik induksiya nə deməkdir? Toxunmadan yüklənmə deməkdir. İndi birinci başlığımız belə dostlar. Bu ilə bağlı sual var mı? Yenə də şəklini çəkmək istəyirsənsə, Seymar, take it easier. Aha, əla. Davam edirik ki, ikinci başlığımıza. İkinci başlığımız klon qüvvəsidir dostlar. Yüklər arasında dedik ki, nə var? Qarşılıqlı təsir var. Qarşılıqlı təsir qüvvənin olduğundan xəbər verir. Deyil mi? Klon tərəfindən araşdırılan bir qüvvədir. 2.3 arasında deyək ki, məsələn, birincinin yükü Q1-dir, ikincinin yükü Q2-dir. Onlar arasındakı məsafə olsun R. 2.3 arasında qarşılıqlı təsir qüvvəsi yüklərin modulları ilə düz mərkəz arasındakı məsafənin kvadratı ilə tərs mütənasibdir. Bu qanun bir yerdən tanış edir, Zəlal. Gravitational forces. Hala oldu. Azıcaz da deyək. Qravitasiya ümumiyyə cazibə qanunu ifadəsi idi. Orada da necə idi? İki cisim arasındakı cazibə qüvvəsi. Aşsa, kütlələrin qiymətləri ilə düz mütənasib idi. Məsafənin qədər tərs mütənasib idi. Amma bir dənə fərqli var idi. Ümumiyyə cazibə qanunu adına bax. Necə xarakterlidir? Adına bax. Cəzbetmə xarakterlidir. Yalnız cəzbetmə var. Onlarda iki tələbə yoxdur. Məsələn, meteorik yer kürəsinə yaxınlaşır. Çatanda uzaqlar elə bir şey var mı? Yoxdur. Yalnız cəzbetmədir. Amma yüklərdə nə var? Cəzbetmə var. Həm də itirəm var. Və klon qanununu düsturunu elə tərifi kimi deyək, F bərabərdir. K vurulsun Q1, vurulsun Q2, bölünsün R-in kvadratı. Burada yüklərin modullardır. R nədir? Yəni burada Q1, Q2, hamısından tələb Q1, Q2 yüklər. R nədir burada?
mesafe. Mesafedir. K. Elektrik sabiti. Xeyr. Aslında dikkat olmalı. Klon sabitidir. Elektrik sabitiyle bağlı bu ifadesi. İndi yazılan klon sabiti. F ise nedir? Klon qüvvəsidir dostum. İndi dediğimiz kimi grafik çəkisi olsaq, qüvvə qarşılıqlı təsir qüvvəsi yüklərdən düz mütənasib asıldı. Mərkəzlər arasındakı məsafədən tərs mütənasib asıldı. Bu şəkildə. Tərs mütənasib asıldı. Yaxşı, klon sabitini buradan əgər çıxarsaq, klon sabiti burada K. Düstur olarak nəyə bərabər olar K? K bərabərdir. F vurulsun, R kvadratı bölünsün, Q1 vurulsun. Çünki vahidi nə olar onda K'nın? Newton vurulsun. Metr kvadratı bölünsün. Klonun kvadratı. Klon sabitinin vahidi bu şəkildədir. Klon sabitinin özü elektrik sabitinin kombinasiyasından alınır. Bunu da deməliyəm ben burada. Dostlar, K'nın böyle bir düsturu var. K beraberdir. 1 bölünsün. 4 pi epsilon 0. Dostlar, 4 pi epsilon 0. Burada epsilon 0 nedir? Elektrik sabitidir. Bak, sayı var. Sen dediğim mesela, bak K ile epsilon 0'ı karıştırmayın. K'nın adı zaten baş harfinde bak, klon sabitidir. Yaxşı. Klon sabitinin özü elektrik sabitiyle pi'nin kombinasiyasını alın. Ve ona deyilir, elektrik sabiti epsilon sıfırla işaret olunur. Onun vahidi ne olur sizce? Elektrik sabitinin vahidi ne olur? Evet. K ile necədir burada bu birbirine? Ters. Ters, onda bunun ters olacak da vahidi de. Bir bölünsün. Bir bölünsün kalanlar ki halal. Bölünsün. Bir klon kvadratı bölünsün. Newton vurulsun. Metrin kvadratı dostlar. Elektrik sabiti. Nadir suallarda qabağınıza çıxan elektrik sabit. Adətən biz klon sabitini istifadə edəcəyik. İndi düsturu bu formada yazsam, bax görsənə qorxulu gələr mi dostum? Klon qüvvəsinin düsturunu belə yazsam. F bərabərdir. Görmədən biraz 4 pi epsilon 0 Q1 Q2 bölünsün R'in kvadratı. Biraz elə. Mənə biraz ondan danış. Biraz elə belə deməli. Bax görə çətin bir şey var mı dostum? Nə eləmişəm burada? Sadece K'nın yerine 1 bölünsün 4 pi epsilon 0 yazmışam. Dikkatli olmanın lazım olan şey de dedik ki klon sabiti deyiləndir. K'nı yazacaksan 40'ı klon sabitidir. Elektrik sabiti isə epsilon 0'dır dostlar. Vahidlerinde dedik. Nasıl sual var söyle. Sualınız var mı dostum? Ya oradan geldiğinim sen lazım değil. Pardon geldiğinim. Sen çünkü həmişə elə sabit. Ciddi 3 saat tamam edeyim onu buradan start edin. Bunu mut eləyin da abi. Mən şu mutayı çıxışda. Ya da şey, üç kat maskazdan takıza iyisin eşittir mi? Ya anlamıyorum, ben devam ediyorum. Oradan gəlirəm. Tamam, dostlar, klon qüvvəsi ilə bağlı deyəcəyimiz buydu. Dostlar, bir de böyle bir şey deyim ki, klon qüvvəsi hansı cihazdan ölçülür? Burada ağzımız yanıq dostlar, çünkü bəzən şok ediyorlar ki, dinamometr. İki dənə yük arasındakı qüvvəni dinamometrlə nə ölçəm mən yükün qulağına dinamometr dartarsam mı? Elektronun təpəsinə dinamometr bağladıq elə bilmem. Elə bir şey var mı? Yoxdur, hansı cihazdan ölçülür suallar düşərsə dostlar, burulma tərəzi, bunu da bir yerə qeyd edə bilərsiniz. Klon qüvvəsi, burulma deyil, burulma tərəzi. Nəyə ölçülür dostum? Burulma tərəzi vasitəsilə ölçülür. Klon qüvvəsi ilə bağlı son bir şey də deyək, elə bağlayaq mövzunu dostlar. Klon qüvvəsi ilə dedik ki, ümumiyyə cazibə qanunu arasında əməlli başlı bir oxşarlıq var idi. Fərqlərdən birini dedim bayaq. Bir fərq var idi ki, o sadəcə cəzbetmə xarakterlidir. Bu, həm cəzbetmə olur, həm ikinci bir xasisə fərqi nədir? Gravitasiya qüvvəsi, iki cisim arasındakı qüvvətə düzdür, cəzbetmə qüvvəsi. İstəyirsən o iki dənə küləni apar suya qoy, istəyirsən apar havaya qoy, vakuuma qoy, fərqi yoxdur. Yəni, cisimlərin hansı mühitdə yerləşdiyindən asılı deyil. Gravitasiya qüvvəsi mühitdən asılı deyil. Amma klon qüvvəsi, yəni yüklər arasındakı qarşılıq təsir qüvvəsi mühitdən asılıdır. İki dənə yükü götürdüm burada. Havada götürdün, məsafələr eyni, yüklər eyni düzdür. Hesablayırsan 10 newtondur, aparsan suya qoydun məsələn, çıxdı 1 newton. Deməli, mühit qüvvənin qiymətini nə eləyir burada? Dəyişir. Ona görə də dostlar, yüklər arasındakı qarşılıqlı təsir mühitin xassəsindən asılıdır və o mühitin xassəsini göstərən kəmiyyətə deyirlər, dielektrik nüfuzdur. Mən bir dənə sual verəcəm. Ver, Yasin. Mən indirizdə yəqin ki, şeydə, sualda verəcəkdə ki, biri müsbətdir, biri mənfidir. Ay, sual. Çünki orada modul da. Modulda olmasınsa qüvvə necə kəmiyyətdir? Müsbət. Yox, necə kəmiyyətdir? Müsbət kəmiyyətdir. Birinci toplumu belə özəkdir. Qüvvə müsbətdir.
Güveni vektör yalçın ya zaten. Ne bir şey yakın abi güveni ise şey. Çok yakşı kemiyette. Yakşı oldu abi yani güvenle bağlı. Elbirlerinden sanki şehir yazmış hani güveni. Güve gözel kemiyet olmadı böyle. Neydi ona xəfiyyədir. Dostum bak sözler neyse. Güveni ise kemiyette. Vektoryal kemiyette. İstiqamət var. Ve vektoryal kemiyetlerde mənfi koymaq. Neyi gösterdi? Qabandı mənfi. İşi. Qabaqdan mənfi nəyi göstərdi? İşarət edir. Boş ver, istiqaməti göstərdi abi. Emin, nə olur bu gecə? Qabaqdakı mənfi nəyi göstərdi? İşarət. Onu qeyd edin. Mən bilmirdim, mən qeyd edəcəm bir dəfə telefon verirsən. Qeyd edin, işarət deyilir. Çox da abartma işarəti. Abi bax, mənfi vektorial cəmiyyətlərdə istiqaməti göstərir. Yəni qüvvədə niyə modul yazmışam bilirsən, sənin dediyin tema düzdür. İkisi də müsbət ola bilər. Eyni məsafədə. Biri müsbət, biri mənfi də ola bilər. Hə, qiymətli qüvvənin qiyməti eyni olacaq, sadəcə nəyə fərq olacaq? Ona görə modul yazmışıq yəni. Sən zaten istiqamət özün müəyyənsən. Dostlar, bir yəni dialektik hüzunu deyim, sən dediyin nümunəni verək. Mənim nə təbiətdən asılı deyildi bəyan edirsiniz? Qravitasiya qüvvəsi təbiətdən, təbiət yox, mühitdən asılıdır. Təbiətdən, yox, ekoloji postu. O qədər də yox da. Cümlələri beyninizdə konvert edirsiniz. Evə gedəm deyir ki, mənim demədi ki, bu ətraf mühitdən asılıdır. Elə şey yoxdur. Sözlərə diqqətlə qalsın. Dielektrik nüfuzluğu adının üzərində nüfuzluq qabiliyyətidir yəni. Və dielektrik, elektrikin olmaması anlamında da, inkişar anlamında da, deyil qabaqda varsa. Və biz bayaq dedik ki, mühitin xassəsindən asılıdır. Ona görə də epsilon, dielektrikimizin epsilon ilə işarını bərabərdir. Bu şəkildə yazırıq. F0 bölünsün F. F0 yüklər arasındakı vakumdakı qiymətdir. Yəni vakum dözsün, müəyyən qiymət aldın. F isə mühitdəki qiymətdir dostum. Bax, diqqətlə qulaq as. F0 nədir? Vakumdakı qiymət. Vakumda ölçdün, aldın 100 Newton. Saldın mühitə çıxdı 5 Newton. Düzdür? 100 Newton bölünsün 5 Newton. Neçə eləyəcək? 20. Deməli, dielektrik nüfuzluğu neçə dəfə imiş? 20 imiş, deyil mi? Ona dielektrik nüfuzluğunun tərifini verə bilərik. Üçlər arasındakı qarşılıqlı təsirin vakumdakı qiymətinin neçə dəfə azaldığını göstərən kəmiyyətə dielektrik nüfuzluğu deyirlər, dostlar. Baxın, bir daha təkrarlayayım. Güclər arasındakı qarşılıqlı klon qüvvəsi yoxdur mu? Qarşılıq təsir qüvvəsi. Onun mühit daxilində neçə dəfə azaldığını göstərən kəmiyyətdir. Vahidi nə olar dielektrik nüfuzluğunun? Vahidi olmaz. Vahidi yoxdur. Vahidi yoxdur. Düsturda yerinə qoyaq. O zaman klon qüvvəsinin son olaraq düsturu bu şəkildə yaza bilərik də. F bərabərdir. Mühit daxilində K, Q1, Q2 bölünsün. Epsilon vurulsun R'in kvadratı. Əgər bu nöqtəvi yüklər vakumda yox, müəyyən bir dielektrik daxilində olsa, yəni mühit daxilində olsa, o zaman məxrəcə yazırsan bir dənə, epsilon yazırsan. Çünki epsilon dəfə nə iləməli qüvvə? Azalmalıdır. Anlata bilərəmmi? Yəni vakumda deyil, məsələn, deyək ki, saldın iki şüşənin içində. Şüşənin içərsə iki dənə yük var. Şüşənin dielektrik nüfuzluğunun qiymətini yerinə yazacaqsan, deyirsən ki, mənim azaldır, qüvvənin qarşılıq təsirini azaldır, qiymətini azaldır. Başa düşürsünüz mü demək istədiyim? Bu ilə bağlı sual var mı Hüseyin? Xoşdum. Səndən sual soruşmaq biraz mənim üçün təhlükəlidir, amma eybi yox. Yola bir gəlsin olsa. İndi bir iki dənə nümunə eləyək bu ilə bağlı. Hazırsızsa başlayaq. Pozuram buranı. İndi bir dənə nümunəni özüm eləyəcəm. Sonra sizdən başlayacağım, Seymar. Şimdi mesela belə tipli suallar var, deyir ki burada müsbət yük var. Burada mənfi yük var. Burada da müsbət yük var. A, B, C. Hər birdə yüklər modulca bir-birinə bərabərdir. Yüklərin modulları bir-birinə bərabərdir. İndi sualın birincisi məsəl üçün belə deyir ki, sualda A və C yükləri tərəfindən B yükünə təsir edən yekun qüvvənin istiqamətini müəyyən edin. Təkrarlayıram. A və C yükləri tərəfindən B yükünə təsir edən yekun qüvvənin istiqamətini müəyyən edin. Belə sual düşəndə tələsmirsən. İki dənə yükün ümumilikdə təsirini soruşduğuna görə tək-tək eləyəcəksən. Deyəsən ki, tək-tək gəl. Elə? İndi kimi soruşur bizdən? Kimə təsir soruşur? B-yə. Önəmli bir metod var burada. Baxın, önəmli. Birinci metod da A-S sol. Qələmi onun üstünə qoyursan. Bu çox önəmli bir şeydir. Çünki bilsən nə dərdir? A ilə C deyir, hə, mən bu belə, o ilə istiqamət seçə bilmir. Birinci addım budur, İbrahim. Sualda nə soruşursa, kimi soruşursa, qələmi onun üstünə qoydur. İndi sual verirsən, A, B-ni nə edir? İtirək, cəzbəyəcək. Hal aldı, qərar ver. Cəzbəyəcək. Cəzbəyəcək. Onda hansı tərbəcə olacaq? A, bu belə. Yenə qələmi qayıtaram B-nin üstünə. Bax, bu çox önəmli hissədir.
CB'nin neyini? CB'nin. Hala aldı. Hangi taraf olacak? Sağ olun. S tarafı. Yüklərin modulları ve mesafeleri eynidirsə, o zaman qüvvələr de birbirine ne olmalı bu qüvvələr? Bərabər qüvvə, bərabərsə bunun əvəzləyici qüvvəsi? Deməli, B üzərindəki əvəzləyici qüvvə sıfıra bərabər. B üzərindəki əvəzləyici qüvvə sıfıra bərabər. İndi sual dəyişir. Sual dəyişir. Sual belədir. Deyir ki, B və C yükləri tərəfindən A'ya təsir edən yekun qüvvənin istiqaməti. Kim üstünə? Hala aldı. Çox sağ ol. Teşekkür ederim. Sənə bu adım önəmliydi. A'nı soruşmur mu? A'nın üstünə qədər. İndi sual ver. Bir. B A'nı neyinir? Cəzbedir. C A'nı neyinir? İtəliyir. Əvəzləyici qüvvə? Sağad. Əvəzləyici qüvvə? Sağad mı? B böyük. B'nin təsirini böyüdü, C'nin təsirini böyüdü. B'nin. Haradan biliriz B'nin? Yaxın. Yaxın olanın təsiri daha böyük olacaq. Dostlar, baxın, buna da bəzən çaşım uşaq deyək ki, əvəzləyici qüvvə sıfırdır. Məlum, baxın, burada da biri sağa, biri soladır, burada da biri sağa, biri soladır. Bunda da sıfır olsun deyək. Niyə sıfır deyil, bilirsənmi? Çünki B, A arasındakı məsafə L'dir, C, A arasındakı məsafə 2'dir. Yaxın olanın təsiri daha haradan bilirəm yaxın olan təsiri böyük olur. R kvadratı K kubi 2 bölsün. Deməli, qazanan kimdir? Yaxındakıdır. Onda əvəz, A üzərindəki əvəzləyici qüvvə hara doğrudur dostlar? Sağa doğrudur. İndi Emilcim, sən sonumuzu nədə? Deyir ki, A və B yükləri tərəfindən İBO, C yüklə təsir edən yekun qüvvənin istiqaməti. Sen tuturuq. Tutduq. Birinci B, sen cəzb edəcək. Ay, maşallah. A itəliyəcək. A itəliyəcək. Aha. Yekun sola. Yekun sola. Niyə sola? Və ya R tərsas olunduğuna görə yaxın olan... Yaxın olan qazanacaq. Yaxın olan qazanacaq dedin. Başqa bir yerini nümunə eləyək. Niyə nöqtə çəkdim? A, B, C-dir. Məsafələr yenə R-R-dir. Modulca bərabər olan yüklərdir. Və bizə soruşur ki, A və B yükləri tərəfindən C yükünə təsir edən yekun qüvvənin istiqamətini tap. A və B tərəfindən kimi təsir edən? C. Əlimizi qoyuruq, o birinci cümlə əmrədir abi. Çünki bax, bir daha deyək. İmtihanda belə sual düşəndə, niyə bu cümlə dəfələrlə deyilə bilirsən? Çünki qarşılıq təsir bilir uşaq və deyir ki, aynən böyük yaraşmaq ki, yəqin ki, bunu cəzb edir, bunu itəliyər, belə haradan gəldi çəkir. Əlini qoyursan ki, soruşulanın üstünə. A, C-ni B, C-ni cəzb edəcək. 120 dərəcə. Əvəzləyici qüvvə dərəcə verməyə ehtiyac. Sən yenə də başlayırsan, əlbim, 14 noyabr saat 2 rəhəm və mən üstə də gəzirdim. Yəni, belə çox detay ehtiyac yoxdur. Çünki sənə daha detaylar var burada, onlar üçün. Əvəzləyici qüvvə. O gülüşləri tanıyıram ben. Kamera arkasından olan bazı gülüşləri tanıyacağım inşallah. Onun intiqamı bir günlərim alacaq. Çünkü ben şaşırıyım. İndi dostlar əvvəldə gülə sağa doğru. Bəl, gül. Mən də gülürdüm bir zamanda. Yemin edirəm, gülmək çox gözəl bir şeydir. Ta nə zamana qədər gülmək keçəndir, bilsən? Çünkü bir çıxır səniyə gülürsən de, sən çıxandın olacaq. Eləyəcəm fəq bir gün sən girişinə. Nə deyirsən de. Onda da deyəcək ki, mənim suallarım qalmışdı. Mexanikadan suallarım qalmışdı. Onlara baxın zaten. Artıq onlardan bu olimpiyat suallarınızı da soruşuyor mənim qədərim var. Olimpiyatın suallarınızı da atırım. Mən azadan görüntü daha ona xeyri yoxdur mexanikadan. Mən barıbım. Özür deyirsən ki, kekədə zıvaniyanı qaldırırsan. Hər də biraz daha çətin. Dünya olimpiyatı mıydı, nə idi? Mən deyib gəlləşdim ki, orta məhdiyyət suallarım. Elə bir şey yoxdur. Var da reklam getdi, gördün mü? Olimpiyat suallarım. Həll edəyəm. İndi dostlar, kron qarşılığı təsir qüvvəsinin istiqaməti ilə bağlı bəzi nümunələrə baxdıq. İndi keçirik üçüncü başlığa. Bunu pozuram. Üçüncü başlıqda deyək, orada saxlayaq. Üçüncü başlıqda biraz fasilə yeyək. Üçüncü başlığımız dostlar, elektrik sahəsi. Elektrik nəyi? Sahəsi. Elektrik sahəsi. Dostlar, elektrik yükləri arasında qarşılıqlı təsir var dedik bacım. Yüklər arasında qarşılıqlı təsir var. Bir sual maraqlandırır da insanlara. Niyə yüklər arasında qarşılıqlı təsir var? Niyə? Və ya yer kürəsi və ya cisimlər arasında ağırlıq qüvvəsi var, cazibə qüvvəsi var. Olsun cazibə qüvvəsi, olsun elektrik qüvvəsi. Niyə bunun arasında qarşılıqlı təsir var? Yəni bunun səbəbi nədir?
o güçlərin bir-birindən çox mu xoşu gəlir elə bir-birini cəzb edirlər və ya itəliyirlər. Bundan sonra araşdırılanda belə bir şey ortaya çıxdı ki, əslində hər bir yük öz ətrafında sahə yaradır. Hər bir yük öz ətrafında sahə yaradır və qarşılıqlı təsirin yaranmasına səbəb bu sahənin olmasıdır. Və başqa bir yük gəlib bunun sahəsinə girəndə, necə ki meşədə var aslanın sahəsinə bir ceyran girirsə, neyinir onu? Hüzum çəkir, deyilmi? Bu da onun kimi bir şeydir. Hər bir yük ətrafında sahə yaradır, başqa bir yük onun sahəsinə girəndə avtomatik ona təsir göstərir. Vəziyyətdən asılı ya cəzb eləyir, işarədən asılı ya da itəlir. Bunu evdəki modem, Wi-Fi modemi kimi düşünə bilərsən. Telefon o gəlib sahəsinə girəndə artıq internet çəkir, get uzaqda dur ki, mənim evim, mənim binanın həyətinə elə bir şey olar mı? Xeyr, sahəyə girdiyin zaman, onun Wi-Fi sahəsinə girdiyin zaman başlayır sənin internetini tutmağa. Sən tutmağa elə, eyni tema dostum. Yüklər arasındakı qarşılıqlı təsir qüvvəsinin mövcud olmasının səbəbi yüklərin ətrafında nə yaratmaqdır? Sahə yaratmaqdır. Həmin sahə elektrik sahəsi adlanır. Elektrik sahəsi adlanır, elektrik yük tərəfindən yaradılan sahə. Və dostlar, məsələn, deyək ki, sahəni yaradan yük Q0-la işarə edək. Buna deyirlər mənbə yükü. Və bu yükün sahəsində hər hansı bir digər sınaq yükünü gətirir, buna da deyirik Q. Sınaq yükü də Q ilə göstərilir. Aralarındakı məsafə R olsa, bunlara sanki klon qüvvəsi düsturunu deyin yazım. K olursun, Q0, Q. A, F bərabərdir K, vurulsun Q0, vurulsun Q, bölünsün R. Ay, maşallah, R-in kvadratı. İndi dünya cazibə qanunu düsturunu bir dənə xatırlamağa çalışaq. F bərabər idi J, M bölünsün R-in kvadratı idi, nə? Orada yadınızda da dedik ki, böyük M kütləsi, mənbə kütləsidir, orada da planetin kütləsidir, balaca M nədir? Cismin kütləsidir. Və dedik ki, burdan əgər planetin kütləsi falan sabitsə, bu hissəni qopartdıq, buna nə dedik? İntensivliyi. Nəyin intensivliyi? Qravitasiya sahəsinin intensivliyi dedik. Eyni şeyi burada eləyəcək dostlar. Bu hissəni ayırdıq, ona qravitasiya sahəsi intensivliyi dedik. Burada da mənbənin yükünü burdan ayırdıq, buna da nə deyəcəyik? Elektrik sahəsinin intensivliyi dostlar. Bu qravitasiya sahəsinin intensivliyidir, bu da elektrik sahəsinin intensivliyi böyük Y hərfinə işarə olunur dostlar. Y bərabər olur nəyə? K var olsun. Q0 böl? R kvadratı dostlar. Q0 bölünsün R kvadratı. Deməli, elektrik sahəsinin intensivliyi mənbənin yükündən necə asıldır? Amma sınaq yükündən asılı deyil. Eyni burdakı kimi. Qravitasiya sahəsinin intensivliyi nədən asılı deyildi? Cismin kütləsi asıl deyil. O zaman gəlin bunun qrafiklərini çəkək. Y, Q, 0-dan necə asılı oldu? Düz. Düz mütənasib asılı oldu. R-dən necə asıldı? Ters mütəni iş. Ters mütəni iş. Sınaq yükündən isə? Asılı deyil. K-da da düz, deyil mi? Q, 0 yazıram, yəni sınaq yükündən. K-da. Orada, burada deyəsən, o sabit. Sabiti dəyişə. Sabit. Həmşəlik sabit. Nöqtə qoyasın, gəkirəm. Çıx. Nöqtəyə bir qrafik yoxdur olsa. Amma sınaq yükü ilə bir qarşılamayaq, çünki qarşılıq təsir qüvvəsi həm mənbənin yükündən asılıdır, həm də sınaq yükündən asılıdır. Amma intensivlik isə sınaq yükündən asılı deyil, yalnız mənbənin yükündən asılı dedik. İndi bu iki düsturu birləşdirək. Bu iki düsturu birləşdirsək, da bunlar sadəcə o analogiyanı göstərmək üçün idi. A üçün nə olacaq? F bərabərdir. Y vurulsun. A üçün. Q vurulsun. Y vur. Y. Q vur, Y vur. Ancaq Y vur. Mən Q-nü modulda yazsın, məsələn, olar. Yazmasam onlar problem yoxdur. Ya burada dediğim kimi modul yazdın, yazmadın bir fərqi yox çünki mənfi nəyi göstərir burada? İstiqaməti göstərir. Ona görə də qiymət hesablayacaqsan istiqaməti. Onsa bayaqdan müəyyən edirdik də. Vektorial kəmiyyətdir dostlar. Qüvvə də bilirsiniz vektorial kəmiyyətdir. İntensiv vektorial kəmiyyətdir. F bərabərdir 2. Buradan Y nəyə bərabərdir? Hal aldı. F bölünsün 2-yə dostlar. İndi vahidi nə olar intensivliyin? Newton bölünsün. 1 Newton bölünsün. Bu şəkildə yazar, intensivliyin vahidi bu şəkildə. İndi intensivlik də bayaqların klon qüvvəsi üçün dedik ki, mühit daxilində epsilon dəfə azalır. İntensivlik də eyni şəkildə. Çünki qüvvə azalırsa, intensivlik də nə eləməlidir? Azalmalıdır. Ona görə dielektrik daxilində intensivliyin də düsturu bu şəkildə olur. K, Q, 0 bölünsün, epsilon, R-in kvadratı. Yəni dielektrik nüfuzluğu sahəni də zəiflədir də zaten. Sahə zəiflədiyinə görə qüvvə zəiflədir. Epsilon üçün də belə bir şey yaza bilərik ki, epsilon bərabərdir. Bayaqlarım F0 bölünsün, F yazmamışdıq. İndi Y0 bölünsün, Y yaza bilərik. Mühit daxilində elektrik sahəsinin intensivliyinin neçə dəfə azaldığını göstərən kəmiyyətdir. Necə ki, qüvvənin neçə dəfə azaldığını göstərmirdi. İndi intensivliyin neçə dəfə azaldığını göstərən kəmiyyətdir. Bu ilə bağlı suallarım dostlar.
İndi elektrik sahasının intensivliğinin düstuğunu dedik. Vahidin dediği düzdü. Yine dostlar sahenin güvve hatları diye bir şey var. Elektrik sahası güvve hatlarıyla təsir olunur. Ve güvve hatları şart olarak müsbətdən çıxan mənfiye daxil olan istiqamətdə götürülür. Bunu bilmək lazım. Buranı qeyd elədirsə, Seymur Şəkəzəl çəkəsinizsə çəkin. Mən davam edeyim burada. Az qalb ömür. Neyse başlıklar. Aslında başlıklarımız çoxdur, mən də saymamışam. Şöyle de çoksa sayı itirmiş abi. Siz baştan sayı deyip korkmam. 22 tane başla elmiyorum sağ ol. Özür dilerim bakın. Kimya daha maraklı. Siz şöyle başlıyor metan gaz bitti sağ ol. Yani değil mi? Kimya diye sen de metan gazı da var. Bir de dokuca. Burada kimyanın anti reklamı getirdi. Yani buna montaj edersin. Çünkü kimya mühendilerinden tepki almayacaktı. O zaman ben getmirəm. Metan evde okuyacağım. Sadece metan okuyup. Gedi. Her şey ciddi yalan insanlar var. Kim metan görsen sen. Onda etan daha var. Yaxşı, bunu yazdırsa pozram. Dostlar, dediğim kimi elektrik sahəsi qüvvə xətləri ilə təsvir olunur və qüvvə xətləri şərt olaraq müsbət yükdən çıxan mənfi yükə girən istiqamətdə çəkilir. Yəni bu şeydə müsbət yük deyək ki, burada bir dəmin müsbət nöqtə yükümüz var. Bundan çıxan istiqamətdə bu şəkildə göstərilir. Mənfi yükə isə girən istiqamətdə. Ancaq düz çıxır. Necə yəni düz çıxır? Əyni də çıxa bilər. Belə çıxa bilər. Siz gözləyirsiniz. Sağa sola mı gelsin? Sonsuz qüvvə xətləri deyirlər bunlara. Ona görə də sonsuz o sahəni təsvir etmək üçün əyni xət çəkənməz. Əyni xət çünki burulub təzdən özünə çıxacaq. Öyle değil mi? Əyni xət burulub təzdən özünə gəlir. Ona görə də bunu çəkəməzsiniz dostlar. Yenə sizin nəysə, rahat bir sapatınızı yox. İndi uşaqlar, elektrik sahəsinin qüvvə xətləri qapalı deyil. Kapalı deyil və kəsilməz xətlərdir dostlar. Kəsilməz xətlərdir o deməkdir, sən dediyin temada, yəni sonsuza qədər gedə bilən xətlərdir və qapalı xətlər deyil, yəni bir yerdə başlayıb, digər yüklə qurtarırsa. Məsələn, müsbətlə mənfi yan-yana dursa burada, buna elektrik dipolda deyirlər bəzən, müsbətlə mənfi yüklə yan-yana dursa, müsbətdən çıxacaq, mənfiyə girəcək. Çünki artıq iki dənə yük var axı. Bir-birinə qarşı təsir olunan gəlir, onun xətləri nə idi? Anlata bilirəm? Tək olanda problem yoxdur. Amma cüt olanda artıq əyiləcək. Çünki onların qarşılığına təsiri var. Ne görürsən abi? Tamam dostlar, müsbət və mənfi yüklər arasındakı elektrik sahəsinin intensivlik xətlərini göstərdik. Bu çəkdiyimiz şeylər ya qüvvə xətləridir, problem yoxdur. Qüvvə xətləri də deyə bilərsən bunlara, intensivlik xətləri də deyə bilərsən. Və qüvvə xətləri ilə bağlı iki şey dedik ki, bir, qapalı deyil. Yəni qapalı deyil nə demək? Müsbətdən çıxıb təzədən müsbətə qayıtmır. Müsbətdə başlayır, mənfidə bitir. İki kəsilməzdir. Qapalı deyil və kəsilməzdir sözlərini yadda saxlasanız bəsdir. Son olaraq intensivliklə bağlı bir işləri nümunə verib burada bitirək. İntensivlik müsbətdən uzaqlaşan mənfiyə daxil olan istiqamətdir və bunu nümunələr üzərində görə tətbiq edə bilirsənmi? İndi buranı pozuram. Hörümçəklər zad dediyi şey başlayır da yavaşla. İndi dostlar baxın. Digər nümunəni inşallah mən eləyəcəm. Mən eləyəcəm deyil, amma o da siz eləyirsiniz. O da yaxşı bir şeydir. Özüm eləyəcəm deyə sevinirəm, axırda mısın cavabını? Ağırsa deyirəm. Məsəl üçün, deyək ki, müsbət yük buradadır. Müsbət yükün bu A nöqtəsində yaratdığı intensivlik istiqamətə doğru. Belə, sağ. Sağa doğru. Niyə? Çünki çıxan istiqamət. İbo, niyə? Müsbət bu yükün A nöqtəsində yaratdığı sahənin intensivlik qüvvə xətti sağa doğru. Çünki müsbətdən çıxan istiqamət demişik. Etiraz olan var mı? Yoxdur. Məsələn, deyək ki, burada bir dənə mənfi yük var. Burada bir tane B nöqtəsi var. Burada qüvvə xətlərinə doğru deyim o. Yuxarı. Niyə? Çünki mənfi yükə daxil olan istiqamət demişik. Bu olacaq yuxarı doğru. İntensiv istiqamət yuxarı doğru. İndi gözəl insanlar, gəlin biraz daha nümunəni təkmilləşdirək. Deyək ki, burada müsbət yük buradadır. Mənfi yük buradadır. Yenə məsafələr eynidir. Deyir ki, bu bir yükü, bu iki, bir və iki yüklərinin K nöqtəsində yaratdığı yekun intensivin istiqamətini müəyyən edin. Sağa dağılma. Niyə? Əvvəlcə yenə bir-bir. Bax, burada artıq nöqtə sonu. Müsbət olsun. Bəli, əlimizi yenə nöqtənin üstünə qoyacaq, tələsmirsən. Nöqtənin üzərinə qoyduq K nöqtəsinin üstünə. Burada artıq yük yoxdur, yenə nöqtədir. Nöqtənin üstünə qoyduq. Müsbət bu nöqtədə çıxan, yenə qayıdıram nöqtəyə. Mənfi daxil olan. Daxil olan. Əvəzləmə demək harada doğru oldu? Sağa doğru.
Dostlar burada fikir verilirse iki tane ayrı yükünün yarattığı intensivliği tapanda ikisi de vektörde olarak topladık. Deməli, en sayda zərrəciyin yarattığı yekun intensivlik y yekun neyə beraber olacaq? Y1 üstə gəl. Y2 üstə gəl. Nöqtə nöqtə alaldı. Ən sevdiyim isə buradır. Dostlar buna deyirlər elektrik sahəsinin intensivliyinin superpozisiya prinsipi. Yəni en sayda zərrəcik olarsa, bax burada elədir 2 dənə zərrəcik var. En sayda zərrəcik olarsa, nə olur? En sayda zərrəcik olarsa, məsələn sonuna bax, superpozisiya. Son bir dənə nümunə eləyək dostlar bu ilə bağlı. Yekunlaşdıraq. Bu tərəfi pozuram. Eyni yük, burada məsafədən M, K nöqtəsində yerlənən yekun intensiv istiqamətini mən edirəm. Yuxarı. Necə yuxarı? Necə yuxarı deyirəm, belə yuxarı. Necə? Dümdüz yuxarı. Bu müsbətdən çıxan. Düzündən. Bu müsbətdən çıxan. Harbən olsa düzünə olacaq. Elə cavablar deyək ki, yox deyəmirsən, da bilinmə. Düzünə deyək onlar. Deyək ki, yox, elə deyək. Elə deyək desən, səhv çıxacaq. Amma elə də desən, sual bitməmiş olacaq. Elə olacaq, elə olacaq, gələmə. Müsbət yük çıxan, bu müsbət yük çıxan, əvəzinə mən? Ortadan. Ortadan yuxarı tapan, aldı. Uşaqlar, intensivlik suallarıyla klon qüvvə suallarını fərqləndirmək lazımdır. Çünki birində, bax, əvvəlki suallarda nöqtə yox idi. Yük var idi, yüklərin qarşılıqlı təsirini soruşurdu. Orada müsbət mənfi etki, tələbə cəzb etməyə baxırdın. Burada isə daxil olurmu, uzaqlaşır mı, ona baxacaqsın. İntensiv suallarında bu. Bir dənə nümunə verim mi, eləyə bilərsin? Tamam, bir dənə nümunə verim, görək onu kimə geçək. Bu indi superpozisiyadır. Superpozisiya prinsipi idi. Çünki en sayda üzərində superpozisiya demək 5-6 dənə də yük verilsə, hamısını nə edirsən? Toplayırsan. Sahədə toplayırsan, vektorial formada. Yaxşı, bizə bir dənə nümunə bu ilə da. Bayaqdan da deyirəm, bu ilə bitirək, bu ilə bitirək. Dördən doğru süper pozisiya prinsipi. İndi burada deyək ki A'dır, B'dir, C'dir, D'dir, Y'dir. Burada yüklərdir, bütün hərflər əlifbalıqlərdir. Burada da məsələn 1, 2, 3, 4 yüklərdir. Bu da K nöqtəsidir dostlar. İki dənə ayrı-ayrı nümunədir, iki dənə nümunədir bir-birinə qarışdırmamanız üçün. Əslində qarışdırmağınız üçün. Burada nümunə vermişəm ki, bax burada klon qarşı, bir də soruşuyum, suallar deyim. Burada deyir ki, A, B, C, D yükləri tərəfindən Y yükünə təsir edən qüvvə, yekun qüvvənin istiqamətini tap. Burada deyir ki, K nöqtəsi yekun intensivliyin istiqamətini tap. Burada yekun qüvvə, burada yekun intensivlik. Deyim. Fuaddan başlayaq, yükü səndir. Yükü məndir. Aha, burada necə edirdik, metodumuz nə idi? Qələmi qoyduq orada. Aysa, yeğenin üstüne yeğeni sordu. Yeğenin üstüne koyduk. Mənim de A yeğeni itəliyəcək. Aysa o. O biz de itəliyəcək, B. Aha, hansı tərəfə? B tərəfə, B, B itəliyəcək, B. B itəliyəcək, C. Cümlə qurulmaq, B. Aha. Mənim C yeğeni çəkəcək, yenə həmişə çəkəcək. Aha, yenə həmişə çəkəcək. Sanki bir yerdə bu. Kesən edək. B de yeğeni yer. Çəkəcək. Əvəzləmə? Əvəzləmə də ortadan aşağı. Aşağı aldı. Bax, yüksəlsə ki, qarşı bu təsir qüvvəli ilə edilir. Yəni, qüvvələrin hansı istiqamətə olmayı nədir? İndi gəldik buna. Cəlalcım bunu deyə bilərsən? Orada iki... Birinci metod nə idi? Birinci nəyini yedik? Karanın üstünə gələn bu qoyduk. İndi sual ver. Bir. Çıxır. Birdən çıxan. Yəni, dörd tərəm. Ay, sağ bu getdi. İkidən də çıxan üç tərəm. Aha. Üçdən özünə. Özünə tərəm? Dörddən də özünə. Ən az zaman? Ortadan aşağıda. Ortadan aşağıda, al. Məqsədin nədir ki? Elə cümləri qor, sanki, sanki, sana sal. Dostlar, yəni, iki nümunə, əslində cavablar eyni çıxır. Biraz siz başınızı qarşılamaq istəyirdim. Biz də nümunəri fərqli verəm. Yəni, illərlə düşünsəm, burada cavabın eyni çıxma ehtimalı alındıra bilməzdim. Nəsə, mənim bəxtim nədir dostlar? Onu dostlar belə, burada fasilə verək.